Bir millət, iki dövlət və daha yaxşı gələcək üçün tək festival. Paytaxt Bakımız Azərbaycanın ən böyük texnologiya müsabiqəsinə ev sahibliyi edəcək. Texnofest Azərbaycan 2022-nin başlamasına 2 gün qala hazırlıqlar tam sürəti ilə davam edir. Müsabiqənin finalçıları üçün Bakı Crystal Hall'un arenası hazırlanır. Orada onlar öz stendlərində məhsullarını təqdim edəcəklər. Müsiflər heyəti 26, 27, 28 may tarixlərində qalibləri müəyyənləşdirəcək. Kristal Sarayın ətrafındakı ərazidə isə açıq səma altında çadırlar quraşdırılıb. Festivalda Müdafiə Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi və digər qurumlar öz stend və pavilyonlarını quraşdırırlar. Festivalda Türkiyə və Azərbaycanın aerokosmos aviasiya sahəsində qabaqcıl texnoloji məhsulları və həlləri təqdim olunacaq. Festivalda nümayiş olunacaq texnologiyalardan biri də İstanbuldan havaya qalxaraq 2000 km məsafə qət edərək Bakıya inən Baykar şirkətinin pilotsuz uçuş aparatı olan Akıncı'dır. Festivala hazırlıq çərçivəsində Bakı səmasında təyyarə və helikopterlər sınaq uçuşları keçirir. Bundan başqa ərazidə böyük əyləncə zonası da quraşdırılır. Konsert proqramlarının keçiriləcəyi böyük səhnə, külək turbini atraksiyonu və su şousu üçün xüsusi yer hazırlanır. Texnologiya Elm Rəqabət Festivalı mayın 26-sında başlayacaq və mayın 29-una dək davam edəcək. Festival ilk dəfə 2018-ci ildə keçirilir. Türkiyədə Milli Texnologiya Hərəkatı adına alan tədbirin məqsədi hər il texnologiyalar sahəsində yeni nailiyyətlərə, rekordlara imza atmaqdır.